Salam əziz tamaşaçılar, xoş gördük sizi. Bugündən etibarən ARB Günəşin efirində milli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan Təhsil Millətin Gələcəyidir adlı yarışmaya start veririk. Bildiyiniz kimi, Ulu Öndərimiz Heydər Əliyev hər zaman Azərbaycan gənclərini bilikli, savadlı görmək istəyib. Elə Azərbaycan təhsilinin inkişafı da Heydər Əliyevin adı və fəaliyyəti ilə bağlıdır. Təhsil millətin gələcəyidir deyən dövlət xadimi Heydər Əliyevin təhsil sahəsinə diqqət və qayğısı əvəzsiz olub. İndi hər bir gəncin bilik alması üçün çox geniş imkanlar var. Siz Azərbaycanın gələcəyisiniz. Özdə yaxın gələcəyi yox, uzaq gələcəyisiniz. Azərbaycan sizin kimi gənclərdən formalaşmış insanların çiynində gələcəkdə yaşayacaqdır. Mən bütün gənclərə Azərbaycanın gələcəyi ilə əlaqədar böyük ümidlərlə baxıram. Siz xalqınıza da, ölkənizə də fayda verəcəksiniz. Bizim məqsədimiz müstəqil Azərbaycanın gələcəyi üçün daha da bilikli, zəkalı gənclər hazırlanmaqdır. Arzu edirəm ki, gənclər daha da yaxşı çalışsınlar, daha da çox bilik alsınlar, daha da çox fədakarlıq etsinlər. Təhsil millətin gələcəyidir. Proqramı ölkənin ilk uşaq kanalı ARB Günəş, Elm və Təhsil Nazirliyinin birgə təşkilatçılığı ilə hazırlanır. Bu yarışmada 32 komanda qalibiyyət uğrunda mübarizə aparacaq. İlk yarışacaq komandalar Xudat Şəhər 3 nömrəli tam orta məktəbinin və Şabran Şəhər 2 sayılı tam orta məktəb liseyinin şagirdləridir. İstəyirəm bu yarışacaq iştirakçılarımızı birlikdə tanıyaq. Xoş gəlmisiniz. Xoş gördük. Mən Məmmədova Dəriya, Fikrət qızı. 9-cu sinif şagirdiyəm. 14 yaşım var. Burada olmaq mənə də çox xoş oldu. İnşallah qalib olaraq qayıdarıq və biz öz məktəbimizi təmsil edirik. Uğurlar diləyirəm. Dəriya, həyəcanlısan? Bəli, çox həyəcanlıyam. Yəni, bizim bir arzumuz var ki, inşallah qalib olaraq. Mən uğurlar arzulayıram. Ümid edirəm ki, qalib olarsınız. Buyur. Növbəti iştirakçımız. Salam, mənim adım Məhətəmov Vüqardır. 14 yaşım var, 9-cu sinifdə oxuyuram. Burada qalib olmağı düşünürük. Siz deyilsən, komandanın kapitanısınız. Bəli. Buyur, növbəti iştirakçımız. Salam, mən Ləman Fərmalıyam, 13 yaşım var, 9-cu sinifdə oxuyuram. Biz bura qalib olmağa gəlmişik, hər iki komandaya da uğurlar. Növbəti iştirakçımız. Salam, mən Aygün Cəfərova. Mən də 9-cu sinif şagirdiyəm və 14 yaşım var. Komandaların hər ikisinə uğur arzulayıram. Yaxşı olan qazansın. Bilikli, savadlı olan qazansın. Aydındır. Növbəti komandamıza söz verirəm. Mən Mahmudova Emilya. 3 nömrəli tam orta məktəbdən 9-cu sinif şagirdiyəm. 14 yaşım var. Ümid edirəm, biz qalib olarıq. Hər iki komandaya da uğurlar arzulayıram. Mən Şirəliyev Zeynullah, Xaçmaz Rayon Xudaş şəhəri, 3 nömrəli, tam orta məktəbin 9-5 şagirdi, 14 yaşım var. Çox güman edirəm ki, biz bu yarışmanın qalibi olarıq, qarşı komandaya da uğurlar arzulayırım. Siz komandanın kapitanısınız, düzdür? Salam, mən Pirsatlı Zülfiyə, 9-cu sinifdə oxuyam, 14 yaşım var. Ümid edirəm ki, bizim komanda qalib olar. Mən Məmmədov Fidan, 9-cu sinif şagirdiyəm, 14 yaşım var. Ümid edirəm ki, biz qazanırıq və iki komandaya da uğurlar arzulayırım. Komandalarınıza ad təyin eləmişsiniz. Buyurun, sizin komandanın adı nədir? Komandamızın adı Xarı Bülbül. Aha, aydındır. Uğurlar diləyirəm Xarı Bülbül komandası. Və sizin komandanın adı nədir? Bizim komandanın adı Qarabağdır. Qarabağ komandasına və Xarı Bülbül komandasına uğurlar arzulayıram. Və istəyirəm, oyunun qaydaları haqqında sizə biraz məlumat verim. Deməli, əziz məktəblilər, sizi 7 mərhələ və hər mərhələdə 4 sual gözləyir. Doğru cavaba görə 2 xal qazanacaqsınız, səhv cavaba görə isə 1 xalı itirəcəksiniz. Və düşünmək üçün 30 saniyə vaxtınız olacaq. Qarşınızda gördüyünüz o düyməni ilk basan komanda cavab vermək hüququ qazanır. Əgər cavab səhv olarsa,
sizin məsələn səhv olsa, digər komanda cavab vermək hüququ qazanır və düzgün cavab verəcəyi təqdirdə isə 2 xal əlavə olunacaq onun hesabına, o komandanın. Aydındır qaydalarımız. O zaman başlaya bilərik. Hər birinizə uğurlar arzulayıram və ilk mərhələmizə keçid alıram. Azərbaycan dili və ədəbiyyat mərhələsində ilk sualımız belədir. Diqqətlə dinləyin. Bir daha qeyd edirəm, 30 saniyə düşünmək üçün vaxtınız var. Beynəlxalq ana dili günü hansı tarixdə qeyd olunur? İlk düyməni sıxan komandamız Xarı Bülbüldür. Buyurun, cavab variantınız var. Bəli, var. Komandamızın üzvü Zülfiyə cavab verəcək. Buyur, Zülfiyə. 15 sentyabr. Xeyr, cavab variantı səhvdir. Digər komandamızda cavab variantı var. Xeyr, doğru cavab variantı səsləndirirəm. 21 fevral idi. İkinci suala keçid alıram. Bu məktubu yazmalısınız cümləsində yazmalısınız sözü fiilin hansı şəklindədir? Qarabağ komandası ilk olaraq düyməni sıxdı. Buyurun, eşidirik. Məmmədov Dəryə bu suala cavab verəcək. Buyur, Dəryə. Əmr şəklində. Xeyr, cavab variantınız səhvdir. Buyurun, digər komandamızda var cavab variantı. Lazım şəkli. Xeyr, ki komandamızın ikisi də səhv cavab verdiyi üçün mən səsləndirirəm doğru cavab variantımızı. Vacib şəkliydir, fiilin vacib şəkliydir. Növbəti sualımızı səsləndirirəm. Mikail Müşvük Azərbaycanın hansı şəhərində anadan olub? Vaxtınız yetdi. 30 saniyə vaxtınız var. Diqqətlə düşünün. Çünki doğru cavab sizə 2 xal qazandıracaq. Səhv cavab isə xal qazandırmayacaq. Mikail Müşvik Azərbaycanın hansı şəhərində anadan olub? Vaxt bitdi. Cavab variantınız var. Buyur, Dəryə. Komandamızın üzvü cavab verəcək. Ləman. Ləman, buyur. Gəncədə. Xeyr, cavab variantınız səhvdir. Buyurun, sizin cavab variantınız var. Bakı şəhərində anadan olub, Mikail Müşvik. Azərbaycan dili və ədəbiyyat mərhələsinin 4-cü və sonuncu sualına keçid alıram. Tıxtıq xanım nağılının müəllifi kimdir? Vaxt getdi. Hər halda Tıxtıq xanım nağılını hər biriniz bilirsiniz, müəllifi də bilmək lazımdır. Kimdir? Tıxtıq xanım nağılının müəllifi kimdir? İki komandanın üzvləri də düşünür, hələ ki düyməni sıxan yoxdur, cavab variantı yoxdur, gözləyirik. Buyurun. Cavab Abdullah Şaiq. Bəli, tamamilə doğrudur. Xarı Bülbül komandasının kapitanı doğru cavab səsləndirdi və hesabına 2 xal yazdıra bildi. Alqışlayırıq. Bu mərhələdə Xarı Bülbül komandası 2 xal qazandı. Bu mərhələyə olan nəticəni açıqlayıram. Düzdür, biz sevindik, təbrik elədik Xarı Bülbül komandasını, amma onlar bir sual cavab verib 2 xal qazansalar da, ondan öncə 2 səhv cavabları olduğu üçün o 2 xal silindi hesablarından. Azərbaycan tarixi bölməsinə keçid alırıq. İlk sualımız belədir. Diqqətli olun. Eneolit dövrü hansı minillikləri əhatə edir? 30 saniyə vaxtınız yetdi. Bəli, Eneolit dövrü hansı minillikləri əhatə edir? Düşünün. Vaxtınız var, tələsməyin. Tələsib, səhv cavab verib xal qazanmayacaqsınız. Ona görə də daha diqqətli olmaq lazımdır. Eneolit dövrü hansı minillikləri əhatə edir? Artıq doğru cavab variantı var Qarabağ komandasının. Buyurun. Bizə Aygün cavab verəcək bir sualı. Buyur, Aygün. Eradan əvvəl 2-ci, 1-ci əsr. Xeyr. Səhvdir cavab variantınız. Qarabağ komandası səhv cavab variantını səsləndirdi. Xarı Bülbül komandası cavab variantınız var? Yoxdur, yox. Xeyr, cavab variantı yoxdur komandamızın. Cavab variantını mən səsləndirirəm. Eramızdan əvvəl 6-cı, 4-cü minillikləri olacaq idi. Doğru cavab variantı. Keçid alırıq növbəti sualımıza. Azərbaycanın xalq qəhrəmanı Babəkin dövründə xilafəti zəiflədərək gücdən salan milli azadlıq hərəkatı necə adlanırdı?
İlk olarak Qarabağ komandası düymənizdir. Cavabı özüm səsləndirəcəm. Xürənlər Ərşad. Tamamilə doğrudur. Cavab variantınız 2 xal sizin hesabınıza yazıldı və komandanı alqışlamaq lazımdır. Növbəti sualımıza keçid alırıq. Hansı Quba xanlığın dövründə Bakı xanlığı Quba xanlığına birləşdirilib? Xarabülbül komandası ilk olaraq düyməni sıxdığı üçün. Buyurun. Suala mən cavab verirəm. Fətəli xan. Fətəli xan. Tamamilə doğrudur cavab variantınız. Təbrik edirik. 2 xal Xarabülbül komandasının hesabına yazıldı bu mərhələdə. Və 4-cü, sonuncu sualımızı səsləndirirəm. Oğuz tayfası neçə boydan ibarətdir? Vaxtınız getdi. Artıq cavab variantınız. 12 boydan ibarətdir. Neçə? 12 boydan ibarətdir. Xeyr, cavab variantınız səhvdir. Buyurun, siz cavab vermək hüququ qazanırsınız. Suallar üçün cavablandıracaq. Sualı səsləndirim istəyirsiniz sizə. Oğuz tayfası neçə boydan ibarət idi? 21. Xeyr. Çox təəssüf, yaxınlaşmışdınız, amma bəli, 24 demək lazım idi, doğru cavab variantı 24 idi. Bu mərhələyə olan nəticəni açıqlayıram. Qarabağ komandası bir suala doğru cavab verərək 2 xal qazanmışdı. 2 suala səhv cavab verərək o xalları itirdi, yəni hesabından silindi. Xarabülbül komandası isə 2 xal qazandı, 1 səhv cavaba görə 1 bal itirdi. Deməli, 1 xalınız var hesabınızda. Yenə də təbrik edirik və keçid alırıq növbəti mərhələmizə. Qarabağ mərhələsinə aid olan ilk sualımızı səsləndirirəm. Hadrut qəsəbəsi harada yerləşir? Qarabağ komandasının kapitanı ilki olaraq düyməni bastığı üçün sözü sizə veririk. Buyurun. Sual özüm cavablandırıram. Füzuli. Xeyr, səhv cavab variantını səsləndirdiniz. Buyurun. Xocabənd rayonunun ərazisində. Tamamilə doğrudur cavab variantınız. Təbrik edirik. Bu mərhələdə Xarabülbül komandasının hesabına 2 xal yazıldı. Növbəti sualımıza keçid alırıq. Əziz məktəblilər, diqqətlə dinleyin. Xudafərin körpüsü hansı tarixdə erməni işğalından azad edilib? Vaxt getdi. 30 saniyə düşünmək üçün vaxt olsa da, Xarabülbül komandasının kapitanı cavab vermiş. 20 oktyabr. Xeyr, cavab variantınız səhvdir. Biraz düşünsəydiniz, doğru cavab variantını verə bilərdiniz. Danışmırsınız, çünki rəqib komandanız eşidə bilər sizin cavab variantınızı. Buyurun, bir daha səsləndirirəm sizin üçün sualı, çünki vaxt bitməyib. Xudafərin körpüsü hansı tarixdə erməni işğalından azad edilib? Diqqətlə düşünün. Vaxt bitdi. Cavab variantınız var? Çox təəssüf. Siz 18 desəydiniz, 20 yox. Təbii ki, 2 xal qazanardınız. Növbəti sualımıza keçid alırıq. Diqqətlə dinləyin. Cıdır düzü harada yerləşir? Xarabülbül komandasının kapitanı Zeynullah ilk olaraq düyməni sıxdı. Buyur. Mən bu sualın cavabını Zülfiyə təhvil verirəm. Buyur Zülfiyə. Cıdır düzü Şuşa ərazisində yerləşir. Tamamilə doğru cavab variantını səsləndirdiniz. Təbrik edirik. Və növbəti suala keçid alıram. Mənə elə gəlir ki, bu sualın cavabını hər iki komanda bilir. Ona görə də hazırlıqlı şəkildə dayanın, səsləndirirəm. 2020-ci il 44 günlük vətən müharibəsi zamanı icra olunmuş əks hücum əməliyyatı necə adlanırdı? Qarabağ komandası ilk olaraq düyməni sıxdı. Buyurun. Sual özüm cavab verəcəm. Dəmir yumruq əməliyyatı. Tamamilə doğrudur cavab variantınız. Təbrik edirəm. Ümumi nəticəni açıqlamaq istəyirəm. 3 mərhələdə sualları səsləndirdim. Ümumi nəticə necədir? Deməli, Qarabağ komandasının hesabında 1 xal var. Xarabülbül komandasının hesabında isə 4 xal var. Hələ ki, siz öndəsiz. Və görürəm ki, həyəcanlısınız. Biraz istəyirəm bu həyəcanı dəf eləyək. Hələ ki, bu son deyil. Hələ suallarımız var. Narahat olmayın, həyəcanlanmayın. Biraz sizinlə həmsöhbət olaq. Sizi yaxından tanıyaq istəyirəm. İlk olaraq Xarabülbül komandası sizinlə danışaq. Hələ ki, öndəsiz. Özünüzə əminsiniz, bugün qalib olacaqsınız. Yəni, hazırlaşdığımıza görə, ciddi hazırlaşdığımıza görə əminik ki, yəni bu yarışmada qalib olacaq. Aha, aydındır. Gələcəkdə kim olmaq istəyirsiniz? Gələcəkdə 2-ci qrup iqtisadiyyat. İqtisadiyyat, siz necə? Hələ düşünməmişim. Hələ düşünməmişsiniz. Məncə vaxt azdır, artıq 9-cu sinifdə oxuyursunuz. Hazırlaşmırsınız hələ ki. Hazırlaşam, amma hələ düşünməmişim. Aha, və siz? 3
3-cü qrup tərcüməçi. Aha, aydındır. Gələcəkdə kim olmaq istəyirsiniz? 4-cü qrup həkim olmaq istəyirəm. Həkim? Yaxşı oxumaq lazımdır. Bəli. Yəqin ki, siz də məktəbdən seçilib gəldiyinizə Bəli. Görə xüsusi şagirdlərsiniz, yaxşı oxuyursunuz və hər birinizə uğurlar arzulayıram. Qarabağ komandasının üzvləri, siz gələcəkdə kim olmaq istəyirsiniz? Mən 1-ci qrup Neft və Sənaye Universitetinə qəbul olmaq istəyirəm inşallah. Və siz? Mən də 1-ci qrup Neft və Sənaye Universitetinə qəbul olmaq istəyirəm. Aha, aydındır. İkiniz də eyni sahəni seçmisiniz. Aha. Mən uşaq həkimi olmaq seçmişəm. Uşaq həkimi, pediatr olacaqsınız. Uşaqları çox sevirsiniz? Hə. Niyə belə həyəcanlısan? Hə, növbəti iştirakçımız danışsın. Mən də cərrah olmaq istəyirəm. Cərrah. Aydındır, uğurlar arzulayıram. Ümid eləyirəm ki, biraz həyəcanı dəf elədik. Davam eləyək uşaqlar. Davam eləyək. Növbəti mərhələmizə keçid alırıq. Növbəti mərhələmiz video sual mərhələsidir. İzlədiyiniz bu kadrlar hansı Azərbaycan filmindəndir? Vaxtınız getdi. Düşünün, izləyin. İzlədiyiniz bu kadrlar hansı Azərbaycan filmindəndir? Artıq cavab variantımız var. Xarı Bülbül komandasının Qaraca qız. Kaptanı. Qaraca qız tamamilə doğrudur. Təbrik edirik. Təbriklər. Növbəti sualımıza keçid alırıq. Qobustan Milli Tarix Bədii Qoruğunda musiqi aləti kimi qəbul edilən bu daşın adı nədir? İlk olaraq Xarı Bülbül komandası. Qaval daşı. Tamamilə doğrudur. Təbrik edirəm. Siz ruhdan düşmüşsünüz belə baxıram. Cavab variantını bilirdiniz, amma gecikdiniz. Növbəti sualımızı səsləndirirəm. Hazırda dinlədiyiniz məşhur Azərbaycan ifaçısı kimdir? Vaxtınız getdi. Bu Azərbaycan ifaçısını tanıyırsınızmı? Adını səsləndirməniz lazımdır. Qarabağ komandasının kapitanı bastı ilk olaraq düyməni. Bu sualı Aygün cavabını verəcəm. Aygün buyur. Şövkət Ələkbərova. Tamamilə doğrudur. Təbrik edirəm. Şuşada yerləşən bu məscidin adı nədir? Qarabağ komandasının kapitanı bastı ilk olaraq düyməni, buyur. Bu sual özüm cavablandıracağım. Cümə məscidi. Necə? Cümə məscidi. Çox əfsuslar olsun ki, cavab variantına səhvdir. Xarı Bülbül komandasının üzvlərindən kimsə cavab variantını bilir. Səhv etmirəmsə düyməni basmışdınız, yox? Xeyr, cavab yoxdur. Cavab variantını mən səsləndirirəm. Gövhər Ağa məscidi idi bu. Ümumi nəticəni səsləndirmək istəyirəm. Qarabağ komandasının 2, Xarı Bülbül komandasının 8 xalı var. Keçid alırıq növbəti mərhələmizə. Dünya görüşü mərhələsinin ilk sualı belədir. Peyvənd termininin digər adı nədir? Vaxt getdi. Xarı Bülbül komandası ilk olaraq düyməni sıxdı. Peyvənd. Terminin digər adı. Cavab variantınız yoxdur, düyməni sıxmısınız. Qarabağ komandası, bir daha istəyirsiniz səsləndirim, vaxtımız hələ ki var. Sualı səsləndirmək ehtiyacı var? Peyvənd termininin digər adı nədir? Vaksin. Tamamilə doğrudur, təbrik edirəm. Mənə elə gəlir ki, Zeynullah, sənin cavab variantın var idi, sadəcə həyəcanlandın nəsə idi. Deməli, bu mərhələdə Qarabağ komandası 2 xalı öz hesabına yazdıra bildi. İkinci sualımıza keçid alıram. Diqqətlə dinləyin. Cənubi Koreyanın paytaxtı hansı şəhərdir? Vaxtınız gedir. Xarı Bülbül ilk olaraq. Seul. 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 Tamamilə doğrudur. Təbrik edirəm. Növbəti sualımız belədir. Dünyanın ən böyük adası hansıdır? Qarabağ komandası ilk olaraq düyməni sıxdığı üçün kapitana sözü verirəm. Bu sualı Aygün cavablandıracaq. Buyur Aygün. Qrenlandiya. Qrenlandiya, tamamilə doğrudur. Bu mərhələyə olan sonuncu, dördüncü sualımızı səsləndirirəm. Əziz bəylərimiz, daha diqqətli olun. Bu suala mənə elə gəlir ki, siz daha tez cavab verə bilərsiniz. Chelsea futbol klubu hansı ölkəni təmsil edir? Vaxt getdi deyə bilmirəm, çünki şagirdlər daha aktiv şəkildə düyməni sıxır.
Xar Bülbül komandasının kapitanı bastığı için sözü ona veririk. Buyur Zeynullah. Chelsea komandası Avropanın... Yenə cavab variantı yoxdur Zeynullah'ın. Düyməni sıxdı. Veririk sözü. Sualı özüm cavab verəcəm. Qarabağ komandasının kapitanı İngiltərə. Tamamilə doğrudur. Təbrik edirəm. Bu mərhələdə Qarabağ komandası 3 suala doğru cavab verdiyi üçün ümumi nəticədə 8 xal qazanmış oldular. Xarı Bülbül komandası 2 səhv cavab verdiyi üçün ümumi olaraq 8 xalınız var. Hesabınız bərabərdir. Təbrik edirəm və davam edirik. Növbəti mərhələmiz təbiət elmləri mərhələsidir. Aha, asandır. Baxaq. Dərya deyir, asandır. Birinci sualımızı səsləndirirəm. Amerikanın kəşfi kimin adı ilə bağlıdır? Biz. Xarı Bülbül komandasının kapitanı ilk olaraq düyməni sıxdı. Cavablandıracaq Fidan. Fidan, buyur. Amerika Vespucci. Çox təəssüf, səhv cavab variantını səsləndirdiniz. Buyurun, Qarabağ komandası, cavab variantınız var? Bəli, sual özüm cavablandıracağım, Xristofor Kolumb. Tamamilə doğrudur, təbrik edirəm. Növbəti sualımıza keçid alırıq. Diqqətlə dinləyin. Planetlərin günəş ətrafındakı hərəkət yolu necə adlanır? Vaxtın getməsinə ehtiyacı yoxdur. Xarı Bülbül komandasının kapitanı. Deməli, cavab, yəni planetlərin günəş ətrafında fırlanması günəş sistemini əmələ yetirdi, yəni günəş sistemi deyilir. Yox, cavab variantı səhvdir. Buyurun, Qarabağ komandası. Orbit xətti. Tamamilə doğrudur, təbrik edirik. Üçüncü sualımıza keçid alırıq. Diqqətlə dinləyin. Yarpağın və ya tumurcuğun zoğa birləşdiyi yer necə adlanır? Buyurun, Qarabağ komandası. Sual, Aygün cavablandıracaq. Buyur, Aygün. Bir də təkrarlaya biləriz. Yarpağın və ya tumurcuğun zoğa birləşdiyi yer necə adlanır? Yarpaq qoltuğu. Yox, səhv cavab variantını səsləndirdiniz. Buyurun. Sualı cavab mən verəm, buğum. Tamamilə doğrudur, təbrik edirəm. Bu mərhələnin sonuncu sualını səsləndirirəm. Dünyada ən böyük okyan hansıdır? Sualı mən cavablandıracağım, sakit okyan. Tamamilə doğrudur, təbrik edirəm. Ümumi nəticəni açıqlayıram. Qarabağ komandasının 13, Xarı Bülbül komandasının 10 xalı var. Davam edirik, növbəti mərhələmizə keçid alıram. Birinci sualımız belədir. Ümummilli lider Heydər Əliyev Azərbaycanın hansı şəhərində anadan olub? Xarı Bülbül komandası. Naxçıvan Muxtar Respublikası. Doğrudur, təbrik edirəm sizi. Bir neçə saniyə gecikdiniz. Əslində, Qarabağ komandası da bilirdi sualın cavabını. Növbəti sualımız belədir. Ulu Öndər Heydər Əliyev 1982-ci il yanvarın 14-də hansı məqbərənin açılışında iştirak edib? Vaxt getdi. Düşünün diqqətlə. Ulu Öndər Heydər Əliyev 1982-ci il yanvarın 14-də hansı məqbərənin açılışında iştirak edib? Düşünün, hələ ki vaxtınız var. Və vaxt bitdi. Cavab variantı var komandalarımızın? Xarı Bülbüldə yoxdur, Qarabağ komandasında yoxdur. Bu, Vaqif məqbərəsi idi, doğru cavab variantı. Üçüncü sualımız belədir. Heydər Əliyevin birbaşa iştirakı ilə imzalanan əsrin müqaviləsinin digər adı nə idi? Vaxt getdi. Hələ ki, vaxtınız var, bir daha sualımızı səsləndirirəm. Heydər Əliyevin birbaşa iştirakı ilə imzalanan əsrin müqaviləsinin digər adı nə idi? Hələ ki, cavab variantı yoxdur heç bir komandanın. Vaxtınız çox az qalıb, son saniyələr artıq bitir. Bitti, vaxt bitti. Buyurun, cavab variantınız var?
Xarı bülbül yoxdur, sizdə də yoxdur. Doğru cavab variantı məhsulun pay bölgüsü sazişi adlanırdı. Sonuncu sualı səsləndirirəm. İndiki Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Memarlıq Fakültəsinə daxil olan Heydər Əliyevin təhsilini yarımçıq qoymasının səbəbi nə idi? Vaxt getdi. Qarabağ komandasının kapitanı Vüqar ilk olaraq düyməni sıxdı. Buyur Vüqar. Sualı özüm cavablandıracağım. İkinci dünya müharibəsi. Tamamilə doğrudur. İkinci dünya müharibəsinin başlaması səbəbindən ulu öndərimiz Heydər Əliyevin təhsili yarımçıq qalmışdı. Ümumi nəticəni açıqlamaq istəyirəm. Qarabağ komandasının 15, Xarı Bülbül komandasının 12 xalı var. Təbrik edirəm Qarabağ komandası. Qarabağ komandası növbəti mərhələyə keçid aldı. Çox sağ olun, gəldiniz, iştirak elədiniz. Belə məyus olmayın, bu bir yarışmadır. Həyatda sizə uğurlar arzulayıram. Hər zaman qalib olun, seçdiyiniz, sevdiyiniz sahədə. Sonda istərdim komanda üzvlərimiz öz hisslərini bizimlə bölüşsünlər. Buyur Dərya. Mən çox sevinirəm, qalib oldum. Biz ilk öncə xala bilməyəndə elə bildiyi uzacaq, amma biz müəlliməmizə söz vermişdik ki, xatirə müəlliməmizə söz vermişdik ki, biz burada qalib gələcəyik və sözümüzü də tutduq və biz çox sevinirik ki, qalib olduq. Xatirə xanım sizi indi efirdə izləyib çox sevinir yəqin ki. Təbrik edirəm, bu həm də onun uğurudur. Buyur, Vüqar. Qalibə qazanmağınızı görə şadam. O bir komandaya uğurlar diləyirəm. Bu belə. Buyur. Qələbə qazandığımız üçün mən də şadam. Ancaq bu hələ ikinci mərhələsi də var. Bəli, hələ sizi qarşıda 16-da bir gözləyir. Rəqib komanda da çox yaxşı yarışdı. Onlara da həyatlarında uğurlar. Aha, buyur Aydın. Qazandığımız üçün mən də yaxşı hiss edirəm özümü, xoşbəxtəm. Qarşı komandaya da uğurlar arzu edirəm onlara. Bu qədər. Çox sağ ol. Buyur Zeynullah, ilk olaraq komandaya İlk öncə qarşı komandaya uğurlar diləyirəm. İndi burada bilik yarışmasında kim yaxşı bilir, kim tez cavab verir, o qazanır. Biz də əlimizdən gələni elədik. Qarşı komanda demək ki, güclü idi bizdən. Onlara da uğurlar diləyirəm. Çox sağ ol. Əslində, Zeynulların fikrinə razılaşmam. Yəni, burada bizim uduzmamız, yəni 3 balla uduzmamız, onların bizdən daha güclü olduğu deyil. Sadəcə, yəni, biz özümüzə də, yəni, onlara da ikinci mərhələdə uğurlar arzu edirəm. Ola bilər, onlar daha diqqətli idi, daha çevik idilər, düzdürmü? Çünki siz bilirdiniz, sonra bir-birinizə deyəndə mən eşidirdim, amma gec idi artıq. İlk olaraq səhv cavab variantını səsləndirmişdiniz. Qarşı komandaya uğurlarımı arzulayıram. Yəni ki, burada uduzmamız bizim məğlub olacağımız mənasına gəlmir. Yəni, yenidə uğurlarımı arzulayıram. Əsas həyatda qalib olmaqdır, düzdürmü? Buyur, Emilia. Qarşı komandaya uğurlar arzulayıram. Burada uduzmamız həqiqətən ikimizin də iki komandanın da biliklər bərabər idi mənim fikrimcə. Sadəcə cədli fərqi var idi. Qarşı komandaya da uğurlar arzulayıram. İnşallah onlar üçün hər şey yaxşı olar. Çox pozitivsən, Emilia. Təbrik edirəm hər birinizi. Çox sağ olun uşaqlar. Minnətdaram. Əziz tamaşaçılar, sizinlə də sağollaşırıq. Gələn həftə görüşərik.